Kürdəmirdə tükürbədən hadisə olub, yaşayış evi yanıb, mal mülk bir yana, ən acınacaqlısı odur ki, 4 yaşlı körpə də evlə birgə yanıb. Hadisə Kürdəmir rayonu Sığırlı kəndində qeydə alınıb. 35 yaşlı İslam Güliyevə məxsus 2 mərtəbəli fərdi yaşayış evi yararsız hala düşüb. Övladını alovlar içərisində yandığını görən ata İslam Güliyev onu xilas etməyə çalışsa da buna nail ola bilməyib. Və evdə qalan 4 yaşlı Kənan Güliyev alovlar içərisində dünyasını dəyişib. Övladını xilas etmək istəyən ata əl və üz nahiyəsindən yanıq xəsarətləri alıb. Hadisə zamanı ev sahibləri həyətdə olub. Bir də daldan qonşu gəlir ki, az öz yandı. Bilmirəm nə deyir. Toqdan yarıb. Nədən yandı? Yanıq xəsarətləri alan İslam Quliyev dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb. Hadisə yerinə Kürdəmir rayon yanğına mühafizə xidmətinin 3, Hacıqabıl rayonunda isə 1 yanğın söndürən maşını canlı qüvvəsi cəlb olunub. Evdə yanaraq dünyasını dəyişən körpənin cəsədi Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Ümumi sahəsi 408 kvadrat metr olan evin 228 kvadrat metri xilas olunub. Alov yanğın söndürənlər tərəfindən məhdudlaşdırılıb. Həyətdə olan çardaq sahəsi və digər ərazilər alovdan qorunub. Yanğının evdəki maye qaz balonunda yaranan sızıntıdan baş verdiyi ehtimal olunur. Faktla bağlı araşdırılma aparılır. Ayrıca Vəli qızı Rəşad Rəşidov, Hürhan Azərsoy, Space, Kürdəmir.